Herkese selam. Bu videodaki mevzumuz article mevzusudu. Bilirsiniz ki article mevzusu geniş mevzudu ve ona göre de videomuz çok uzun olmasın diye mevzunu hisselere ayırmışız. Yani evvelce gelmeyenli article'ı, en article'ı, daha sonra meyenlik article'ı yani the article'ı, sonra no article dediğimiz yani article'ın işlenmediği hallar. Bunlara bakacağız ve en sonunda da testlerin izahına bakacağız. Ve çalışacağım ki article mevzusu olan bütün testlere, bütün kitaplara, yani DİM testi, güven testi, hatta qalın belki de görmüşsünüz, işlemişsiniz, TGDK testleri var idi evveler. Hansı ki hal-hazırda da onlardan bəzən istifadə olunur ve çok güzel testler var içinde. Yani bütün testlerin izahına bakmaya çalışacağım sizinle birlikte. Eğer bu videoları paylaşan kimi sizin karşınıza çıkmağını ve böyle videoları daha çok görmek istiyorsunuzsa kanala abone olmayı unutmayın. Ve kaydanın izahına keçməzdən əvvəl bunu da qeyd edim ki, yaxşı olar ki, özünüz üçün bir dəftər tutasınız və bütün qeydləri o dəftərə yazasınız. Əlavə olaraq, mən danışdığım, izah elədiyim kaydanın PDF şəklində formasını, yəni PDF formasını Telegram kanalında yerləşdirəcəm. Həmçinin bu videonun aşağısında açıqlama hissəsində de yerləşdirəcəm. İstənilən halda daha rahat Telegramdan götürə bilərsiniz, amma alınsa videonun aşağısından da götürüb istifadə edə bilərsiniz. İndi isə keçək qaydanın izahına. Ümumiyyətlə, article anlayışı nədir? Ümumiyyətlə, ingilis dilində article anlayışı var, hansı ki heç bir leksik məna daşımır. Yəni, məsələn, izahı yoxdur, belə deyək, qələm yazmaq üçün vəsaitdir. Amma article-ın belə bir izahı, belə bir xüsusi mənası və tərcüməsi olmadığına görə, bir qədər, yəni dilimizlə fərqlilik xüsusiyyətləri var, fərqli xüsusiyyətlərə malikdir. Amma əminəm ki, bu videodan sonra artıq article haqqında heç bir sualınız, heç bir qaranlıq məqamlar qalmayacaq. Ümumiyyətlə, article ismə aid olur. Əvvəlcə bunu yadda saxlayaq ki, isimin qarşısında article işlədə bilərik. Yəni, cümlədə isim yoxdursa, nöqtələrdən, yəni testdə adətən nöqtələr şəklində, boşluq şəklində verilir. Boşluqdan sonra isim yoxdursa, orada heç article-dan söhbət gedə bilməz. Yəni, bunu yadda saxlayın. Article ismə aid olur və isimin qarşısında işlənir. Ümumiyyətlə, dedik ki, article-ın iki növü var. Biri müəyyənlik article-ı, digəri isə qeyri-müəyyənlik article-ıdır. Yəni, an, qeyri-müəyyənlik, the isə müəyyənlik article-larıdır. Bugünkü dərsimizdə dedik ki, biz qeyri-müəyyənlik article-ı haqqında, yəni an article-ı haqqında danışacağıq. Əvvəlcə, baxaq, an article-ı nədir? Ümumiyyətlə, an article-ı, yəni qeyri-müəyyənlik article-ı, one sözünün, yəni bir sözünün fleksiyaya uğramış, yəni dəyişmiş formasıdır. Ona görə də yalnız sayıla bilən tək isimlərin qarşısında işlənir. Bunu da qeyd eləyin. Yalnız sayıla bilən tək isimlərin qarşısında işlənir. Yəni, əgər ismimiz sayıla bilməyəndirsə və ya cəmdirsə, onun qarşısına en yaza bilmərik. Məsələn, bir sayıla bilməyən isim yazaq, tutaq ki, T. Sayıla bilməyən isimdir. Onun qarşısında heç vaxt en yazmaq olmaz. Və ya bir dənə də cəm isim yazaq, books, kitablar. Cəm olduğuna görə qarşısında heç bir zaman article yaza bilmərik. Yəni, en article yaza bilmərik. Bunu Azərbaycan dilindən belə oxşada bilərik, belə yadda saxlaya bilərik ki, məsələn, dedi axı, en bir sözünün dəyişmiş formasıdır. Yəni, bir sözünü oxşuyur hardasa, məna itibarilə. Azərbaycan dilində deyək ki, belə bir birləşmə yazaq. Bir kitablar. Yaza bilərikmi? Təbii ki, xeyir. Çünki kitablar cəmdir və cəmin qarşısına da bir yaza bilmərik. Necə ki, Azərbaycan dilində cəmlə bir işlənmir, eləcə də ingilis dilində cəmlə en işlənmir. Sayıla bilməyəndə həmçinin. Saya bilmiriksə, necə qarşısına bir sayını qoya bilərik ki? Onsuz da sayıla bilmir. Bu hissəsi aydındırsa, keçək. Nə vaxt e, nə vaxt ən işlədirik o hissəyə. Ümumiyyətlə, bu artiklin tam olaraq tələffüsü də bizim dildə olmadığına görə, belə deyək, nə e deyil, nə ə deyil. Sanki, belə deyək, şuva səsini verir və şuva səsi nədir? Ağzı açıq ı deməyə çalışırsınız kimi bir səs. E. Yəni, məsələn, a pen. A pen deyil, a pen deyil, a pen. Bu formada deyirik. Təbii ki, tələffüzdə digər sözləri və cümlənin digər hissələrini dedikdə artıq o səsi çox da vurgulamırıq və vurgulamağa da ehtiyac olmur. İndi baxaq, nə vaxt ə, nə vaxt əndən istifadə edirik. Əgər
Article'dan sonra gelen sözümüz. Mesela burada article'dan sonra pen sözü gelip. Hele bu sözden götürelim. Sözümüz samit sesle telaffuz olunursa, samit harf demirəm, dikkatli olun. Samit sesle telaffuz olunursa, yani burada ne yazıldığı bizi çok da maraqlandırmayacak. Bize maraqlı olan telaffuz formasıdır. Samitle telaffuz olunur, ona göre karşısına e koyuruq. Burada onsuz fark eləmir. E pen, samitle yazılır, samitle deyilir pen sözü. Ama mesela bu söze baxaq. U saitle yazılır. Ama biz telaffuzuna baxırıq axı. University deyirik. University samitlə dediyimizə görə a university deyəcəyik. Eyni şəkildə çoxunuza tanış olan unit sözü dərsliklərdən gördüyünüz. U hərfi ilə yazılsa belə unit samitlə deyilir. Ona görə də qarşısına e yazacağıq. Və də deyəcəyik. A unit bu formada. Eyni şəkildə əgər isimimiz saitlə ama sait səslə hərf deyil. Sait səslə başlayırsa, onun qarşısına an yazırıq və an tələffüz edirik. Məsələn, an apple, yenə burada saitlə yazılıb, saitlə deyilib deyə heç bir fərq yoxdur. Amma məsələn, bu sözə baxaq. H, samitlə yazılıb. Amma bizə o lazım deyil, bizə tələffüzü lazımdır. Hour, hour saitlə tələffüz etdiyimizə görə qarşısına an yazırıq. An hour. Eyni şəkildə air sözü də an air olacaq. Çünki samit yazılsa da saitlə tələffüz edilib. Bir də bir hala diqqət edin ki, əgər deyək ki, dedik ismin qarşısında artikl işləndikdə, ismin sait yoxsa samit səslə tələffüz olunduğuna baxırıq. Amma həmin ismin qarşısında bir sifət yazılıbsa, o halda biz artıq isimə deyil, həmin o sifətə baxırıq. Çünki artiklın yanındakı sözün sait, samit tələffüz olmaq lazımdır. Təbii ki, ismə əsasən müəyyən edirik ki, artikl ümumiyyətlə qoya bilərik, yoxsa yox. Mən isimdir, sayıla biləndir və təkdir. Ona görə bilirik ki, artikl qoya bilərik. Amma, e yoxsa ən qoymalıyıq. Bunu müəyyənləşdirmək üçün artıq biz sifətə baxırıq, ismə deyil. Sifət, yenə də, samit yazılsa da saitlə tələffüz olunub, honest. Ona görə də qarşısına an yazırıq, e deyil. An honest man bu formada olacaq. İndi isə keçirik əsas məsələ. Bu an artikli, qeyri-müəyyənlik artikli nə zaman istifadə edilir? Hansı hallarda istifadə edilir? Ümumiyyətlə bunu dedik ki, əgər isim sayıla bilməyəndirsə və ya cəmdirsə, qarşısına an yaza bilmərik, işlədə bilmərik qarşısında. Yalnız sayılan və tək olduğu halda ismin qarşısında an yazıla bilər. İndi isə əsas məsələyə baxaq. Testlərdə daha çox rast gəlir. Bəs isim birləşmə şəklindədirsə, o zaman hansı isimə baxırıq? Məsələn, bura baxaq. Folk hero. Burada çox zaman şagirdlər, tələbələr çaşır birinci ismə əsas götürür. Xeyr, əgər birləşmə şəklində iki söz gördürsə, bunun birincisinin isim, sifət olduğunu bilsəz nə gözəl, bilməsəz, ümumiyyətlə, birləşmə gördüsə, sonuncusuna baxırsınız. Sonuncu bizim ismimiz olur, əsas ismimiz olur. Yəni, burada hero sözünə əsasən müəyyənləşdirəcəyik ki, sayıla bilirmi, təkdirmi, cəmdirmi, yəni artikl qoyaq yoxsa yox. Onu sonuncuya əsasən müəyyənləşdiririk. Amma birləşmənin tərkibində söz önü varsa ki, bu əsasən of olur, ən çox işlənən of olur, yəni. O zaman artıq biz ofdan əvvələ baxırıq. Sonuncu ismə deyil. Yəni, burada paintings olduğuna görə çox vaxt şagirdlər, tələbələr çaşır. Qarşısında e olmayan variantı götürür ki, burada cəm var axı. Cəmdə dedik ki, e-ni işlətmirik. Xeyr, of olduğuna görə artıq biz buna deyil, ilk sözümüzə, collection sözünə baxırıq. Və collection sözü ilə də, yəni təkdə olduğuna görə e işlədə bilərik. A collection of paintings olacaq. Eyni şəkildə burada da of var. Demək ki, ofdan əvvələ baxırıq. Baxmayaraq ki, ofdan sonra sayıla bilməyən isim gəlib. Biz buna baxmırıq, çünki of var. Ofdan əvvəl cup var, ona görə a cup of tea deyə bilərik. Doğrudur. İkinci vacib məsələ. Əgər ismin nə və ya kim olduğunu bildiririksə, kim olduğunu dedikdə adətən sənət peşə bildiririk. Nə olduğunu bildirdikdə isə, yəni bu nədir? Bu qələmdir, bu kitabdır, bu formada. Olarsa qarşısında an işlənir. Amma yenə də yadda saxlayın ki, sayıla bilən tək isimdirsə. Məsələn, he is a doctor, o həkimdir.
Əgər burada onlar həkimlərdir olsaydı, təbii ki, sənəd peşə bildirsə də həkimlər cəm olsa, artıq qarşısındakı E düşəcək. Təbii ki, burada da he's yox. They are, we are formasında olacaq. Yəni cümlə tamam dəyişəcək. Amma bu formada olsa, buna baxaq. Sənəd peşə bildirərkən, mən həkiməm, o müəllimdir, biz şagirdik və s. Bu halda sayıla bilən tək isimlərin qarşısında yəni işlədirik. Eyni şəkildə, it is a pen. O qələmdir, bu kitabdır, o maşındır. Bu formada olarsa yenə də qarşısında en-dən istifadə edirik. Sayıla bilən tək isimdirsə əgər. Üçüncü vacib məsələ, isim haqqında ilk dəfə danışırıqsa. Məsələn, cümləni yeni başlayıram, yəni söhbətə yeni başlayıram və ilk cümləm bu olur ki, I have a book. Daha əvvəl mən book haqqında danışmamışam, yəni kitab haqqında danışmamışam. Ola bilər cümlənin əvvəli var, yəni danışığın əvvəlində başqa cümlələr var. Amma mən kitab haqqında iki dəfədir danışıram. Mənim kitabım var. Yəni burada hər hansı bir kitabım var deməkdir. Dedi axı, en artikulu bir sözünün dəyişmiş formasıdır və tərcüməsi elə bir, hər hansı bir. Bu kimi tərcümə olunur. Ona görə də mənim bir kitabım var, mənim hər hansı bir kitabım var mənasında işlədirik deyə ilk dəfə danışdıqda qeyri-müəyyənlik artikulundan istifadə edirik. Adından da görürsünüz ki, qeyri-müəyyənlik artikuldur. Yəni isim qeyri-müəyyəndir. Müəyyən deyil, dəqiq deyil. Amma həmin isim haqqında ikinci dəfə danışırıqsa, bu halda artıq isim müəyyən olur axı. Yəni artıq bilirik hansı isimlə danışırıq. Məsələn, bayaq dedim ki, mənim bir kitabım var. I have a book. İndi deyirəm ki, həmin kitab maraqlıdır. Görürsünüz, the book is interesting. Həmin kitab. İsimdən ikinci dəfə danışırıqsa, the artikulundan istifadə edəcəyik. Çünki artıq müəyyəndir hansı kitabdan danışdığımız. Bunu the müəyyənlik artikulunda daha geniş danışacağıq, amma hələ ki, bura aid olan hissəsini qısaca demək istədim. Digər bir məsələ. Əgər isim ümumi məna daşıyırsa, və təbii ki, isim sayıla bilən təkdirsə, bu nə deməkdir? Məsələn, bu nümunəyə baxın. A dog has four legs. İtin dörd ayağı var. Bu, konkret bir itdən söhbət getmir. Müəyyən deyil hansı itdən danışdığımız. Ümumi məna daşıyır. Ümumiyyətlə, bütün itlərin dörd ayağı olur. Yəni, ümumi məna daşıdığına görə və sayıla bilən tək isim olduğuna görə qarşısına artikl, qeyri-müəyyənlik artiklı yazırıq. Eyni şəkildə bir də sayılı bilməyən ismə baxaq. Məsələn, snow is white. Burada da ümumi məna daşıyır. Ümumiyyətlə, qar ağ olur. Tək bir qardan danışılmır. Amma deyə bilərsiniz ki, bəs ümumi məna daşıyırsa, niyə bəs burada qarşısında en yazmamışıq? Çünki qar sözü, snow sözü sayıla bilməyən isimdir. Və sayıla bilməyən isim olsa, ümumi məna daşısa belə heç bir halda qarşısında artikl yaza bilmərik. İndi isə keçək digər məsələyə there is ifadəsiylə. Bilirsiniz ki, there is, there are, var, vardır deməkdir. Yəni, əşyanın, şəxsin, ümumiyyətlə yer bildirir. Harda olduğunu bildirir. There is ifadəsiylə başlayan sayıla bilən tək isimlərin qarşısına mütləq en artiklı yazmaq lazımdır. Məsələn, there is ilə başlayıb, book sayıla bilən tək isimdir. Ona görə də mütləq qarşısına a book Yəni, qeyri-müəyyənlik artiklını yazmaq lazımdır. Bir də bundan əlavə testlərdə sizə çox kömək eləyəcək bu hissə. Bunu çox diqqətlə həm qulaq asın, həm də qeyd eləyin. Cümlədə dediyim, yəni nöqtələrdən əvvəl, testdə adətən nöqtələr olur və nöqtələrdən əvvəl bu fellərdən biri olur. To be, to see və ya to have. To be təbii ki, to be olaraq işləmir adətən. To be-nin bilirsiniz ki, dəyişmiş formaları var. İndiki zamanda am is are, keçmiş zamanda was were və s. Bu formada to be fe'linin dəyişmiş formaları və ya özü, to see fe'linin keçmiş zamanda ola bilər, indiki zamanda şəkilçi qəbul edə də bilər. Yəni, üçüncü şəxsin təkində bilirsiniz ki, indiki sadə zamanda fe'linin sonuna s, es artırırıq. Yəni, bu formada da ola bilər, keçmiş zamanı so, bu formada da ola bilər. To have fe'li də həmçinin have və ya has formasında da işlənə bilər. Bu halda bu felləri gördünüzsə, ondan sonra da gələn isimimiz təkdirsə və sayıla biləndirsə, qarşısında en artikulunu yazırıq. Məsələn, nümunəyə baxaq. I see, görürsünüz, see feli var. See felindən danışmışdıq. Və ondan sonra gələn isim sayıla biləndir və təkdir.
Ona göre karşısında gelmeyen iki artikeli yazılıb. Bir de burada to have fiili yazmışıq. Ama to have fiiline ait bir neçə qeydimiz var. Ona baxaq. Birinci qeydimiz yemək adları ilə işləndikdə. Bunu aşağıda birləşmələr yazmışam sizin üçün. O birləşmələrin içində də görəcəksiniz. Yəni sabit ifadələr var ki, bunlar an artikeli ilə işlənir və ya işlənmir. Onları cədvəl şəklində vermişəm. Amma bunu yadda saxlayın ki, əgər to have fiili varsa, amma özündən sonra yemək adları gəlirsə, yemək adı dedikdə, yəni səhər yeməyi, günorta yeməyi, axşam yeməyi, breakfast, supper, dinner, lunch bu kimi sözlər gəlirsə, o zaman artikel işlətmirik. Məsələn, səhər yeməyi yemək. Burada artıq yemək mənasında daxil. Yemək mənasında olduqda to have breakfast heç bir artikeldən işlənmir. Amma əgər yemək adının qarşısında, məsələn, breakfastin qarşısında bir sifət yazsam, məsələn, bu nümunəyə baxaq. Breakfast var, to have fiili var. Demişdik, to have fiili yemək adları ilə artikelsiz işlənir. Amma burada bir sifət də gəlib. Əgər sifət gəlibsə, o zaman qarşısına e yaza bilərik. To have a good breakfast, to have a full breakfast, tasty breakfast. Hər hansı sifət gəlirsə, o zaman artikeldə işlənir. Bu testlərdə hədsiz çox rast gəldiyimiz hissədir. Ona görə buna çox diqqətlə qulaq asın və mümkündürsə qeyd götürün. Daha sonra burada 7-ci hissədə abbreviaturalar görürsünüz. Nə deməkdir bu? Qısaltmalar. Məsələn, MP3 qısaltmadır, yəni abbreviaturadır və onun qarşısında N yazmışıq. Və bu N də yenə də samitlə yazılmağına baxmayaraq tələffüsünə əsaslanır. Yəni artıq bura yox, bu hissəyə baxırıq. MP3 saytlə dediyimizə görə qarşısına N yazmışıq və ya burada bu söz tək-tək oxunmur. Yəni NATO deyil, NATO şəklində oxunur. Ona görə də yenə də samitlə tələffüs olunub və qarşısına E yazmışıq. A NATO member, for example. Daha sonra 8-ci hissə sıra sayı miqdar ifadə edərsə. Ümumiyyətlə, sıra sayıları bilirsiniz ki, birinci, ikinci, üçüncü bu formada gedir və ingilisində the first, the second, the third qarşılarında the işlənir. Amma miqdar ifadə edərsə, daha aydın ikinci bir, üçüncü bir, orada tərcümədə əgər bir sözünü qoya biliriksə, o halda qarşısına e qoya bilərik. Digər heç bir halda sıra sayılarının qarşısına e qoymuruq. Əsasən the işlədirik. Bunu da the hissəsində, yəni müəyyənlik artikulunu keçəndə ətraflı izah eləyəcəm. Məsələn, nümunəyə baxaq. I have a second question. Mənim ikinci bir sualım var. İkinci sualım demirik. İkinci bir sualım var. Bir kimi tərcümə etdikdə o zaman qarşısına e-n yaza bilərik. Bu, əgər dim imtihanlarına hazırlaşırsınızsa, çox qarşınıza çıxmayacaq. Amma digər imtihanlara hazırlaşırsınızsa, beynəlxalq səviyyəli və sadəcə özünüz üçün, məlumat üçün bunu da yadda saxlaya bilərsiniz ki, ikinci bir kimi tərcümə etdikdə, yəni sıra sayı artıq miqdar ifadə etdikdə, o halda EN yaza bilərik. Daha sonra ən vacib qaydalardan biri. Nida cümlələri. Əgər nida cümlələri, bilirsiniz ki, nida cümlələri əvvəlcə onu deyək ki, what və ya how ilə başlayır. How ilə başlayırsa, qarşısına the yazırıq. The hissəsində danışacaq bu barədə. Amma what ilə başlayırsa, o zaman qarşısında en qeyri-müəyyənlik artikeli yazırıq. Yenə də əgər ismimiz sayıla bilən təkdirsə. Məsələn, bu cümləyə fikir verək. What a clever student. What ilə başlayıb, ismimiz sayıla biləndir və təkdir. Ona görə qarşıda e yazmışıq. Deyə bilərsiniz ki, niyə bəs ismin qarşısında yazmamışıq? Bunu birinci hissədə dedik ki, əgər ismin qarşısında sifət gəlibsə, artikel sifətdən əvvələ keçir. Və artıq sifətin sait samitlə tələffüs olunduğuna baxırıq. Və digər bir nümunəyə baxaq. What a happy person you are. Yenə də what ilə başlayıb. Person sayıla bilən tək isimdir. Ona görə də sifət gəlsə də sifətin qarşısında en yazırıq. Daha sonra seçmə suallar. Buna da diqqətlə fikir verin. Testlərdə çox rast gəlinir. Seçmə suallarda sayıla bilən tək isimlər işlənirsə, hər birinin qarşısında en artikeli yazırıq. Yəni, məsələn, seçmə suallar dedikdə, bilirsiniz ki, oradan olan suallar nəzərdə tutulur. Yəni, seçim şansı verir. O yoxsa bu, məsələn, o həkimdir yoxsa müəllimdir? Yoxsa, yaxud, or ilə işlənir və
Həmin ordan əvvəldə və sonra işlənən isimlərin hər birinin qarşısında təbii ki, təkdirlərsə, sayıla bilirlərsə, an artikl yazırıq. Birinə yazıb, birinə yazmamaq olmaz. Hər ikisi sayılırsa, hər ikisi təkdirsə, hər ikisinə də qeyri-müəyyənlik artiklı yazmaq lazımdır. Daha sonra testlərdə çox rast gəldiyimiz no və not hissəsi. Bir-birlərinə oxşasalar da, notdan sonra an işlənir, amma no-dan sonra an işlənmir heç bir halda. İsim sayıla bilən də olsa, bilməyən də olsa, tək də olsa, cəm də olsa, no-dan sonra heç bir halda artikl yaza bilmərik, an artiklı yaza bilmərik. Ümumiyyətlə, artikl işləmir. Notdan sonra isə sayıla bilən tək isim gələrsə, an yazıla bilər. Məsələn, there is, bu həm də bayaqki qaydaya əsasəndir. There is ilə başlayan cümlələrdə demişdik, an işlənir. Və burada not var. Notdan sonra sayıla bilən tək isim gəlib deyə artikl yazmışıq, an. There is not a cat in the room. Amma burada no olsaydı, not deyil, o zaman heç bir artikl yazıla bilməzdi. No a cat ola bilməz. Çünki no var, no-dan sonra an işlənə bilməz. 12. Bunu da əzbərləsəz, testlərin əksəriyyətini düz yazacaqsınız. Çünki testdə çox rast gəlinir. Such, quite, rather. Bu sözlərdən sonra sayıla bilən tək isim gəldikdə an artikl işlənir. Məsələn, baxaq, such var. Sayıla bilən tək isim var, an yazmışıq. Quite var, sayıla bilən tək isim var, yazılıb. Rather da həmçinin sayıla bilən tək isim var, artikl yazmışıq. Burada sadəcə rather-dan əvvəl də sonra da artikl işlədə bilərik. Ona görə bu cümləni iki cür yazmışam, fərq eləmir. Rather-dan sonra da, rather-dan əvvəl də artikl yaza bilərik. Əsas o da rather olsun, sayıla bilən tək isim olsun və qarşısında artikl olsun. Burada da ola bilər. Burada da ola bilər, fərq etmir. İkisi də düzdür. Bu birləşməni də yadda saxlayırıq. Only a little və ya only a few. Əgər only sözünü gördüksə, orada a little və ya a few-nu götürəcəyik. Düzdür, bu kəmiyyət bildirən sözlər qaydasına əsasəndir. O hissədə bunun izahını daha geniş verəcəyik. Amma artikl olduğuna görə qarşısında, burada da qeyd eləmişəm ki, yadınızda qalsın. Və only ailənin tək övladını da bildirir. Məsələn, mən ailənin tək övladıyam demək istəyiriksə, I'm an only child deyirik. Və bu birləşmə kimi yadda saxlayın ki, ailənin tək övladı deyiriksə, qarşısına an də yazırıq. I'm an only child. Bircə bu cümləni əzbərləsəz, bu qayda üçün kifayət eləyir. 15-ci, yenə də bunu düstur şəklində əzbərləyirik. So və ya to gördüksə, özündən sonra sifət gəlibsə, və təbii ki, sayıla bilən tək isim gəlibsə, ismin qarşısında an yazırıq. Məsələn, nümunəyə baxaq. So var, sifət var, sayıla bilən tək isim var, mütləq an artiklından istifadə edirik. Bir də sayılardan, bəzi sayılar var ki, məsələn, 100, 1000, milyon, bu kimi sayılar Azərbaycan dilində elə 100 deyirik, 100 demirik. Amma ingilis dilində bunun mütləq qarşısına neçə olduğunu göstərən bir say qoymalıyıq. Məsələn, 100 və ya bunu əvəz eləmək üçün daha çox işlənir 100. Dedi axı, one sözünün dəyişmiş formasıdır. Ona görə də bu sayıların qarşısında hər zaman a işlədirik. Əgər təbii ki, bir dənə yüzlükdən, bir dənə minlikdən söhbət gedərsə, 200-300-dürsə, qarşısında heç bir an artiklını istifadə edə bilmərik. Ümumiyyətlə, a artikl deyək, çünki burada onsuz da hər biri samitlə başlayır və burada n yazmayacaq, a yazacaq. A dozen, a hundred, a thousand, a million, a billion. Bunu da yazıq, hər birində işlənir çünki. Və keçən növbəti hissəyə miqdar sayıları ilə bağlı. Ümumiyyətlə, dedik bayaq ki, sayıların, yəni digər nitqisələrinin deyil, sırf isimlərin qarşısında artikl işlədirik. Deyə bilərsiniz ki, bəs miqdar sayının qarşısında niyə artikl işlədirik? Məsələn, burada 5, 5 deməkdir. Saydır, isim deyil axı, qarşısında artikl işlətmişik. Niyə? Çünki burada say isimləşib. I have a 5 today. Bugün bir 5 aldım. 5 burada artıq qiymət mənasındadır. Məsələn, 5 qələm dedikdə 5 say mənasında olur. 5 pence. Bunun qarşısında artikl artıq birbaşa saya aid olmur. Amma say isimləşibsə, mən bugün 5 aldım, bu halda artikl işlədə bilərik. Və bu da əsasən elə qiymət bildirən sözlərlə işlənir bu halda.
Dil testlərində çox rast gəlməyib, amma lisə imtahanlarına hazırlaşan və dediyim kimi digər imtahanlara hazırlaşanların qarşısına çox çıxıb bu məsələ. Keçək növbəti hissəyə. Sifətin dərəcələri. Bilirsiniz ki, sifətin üstünlük dərəcəsinin qarşısında the işlənir. Onu the hissəsində deyəcək. Amma adi və müqayisə dərəcəsində olan sifətlərin qarşısında təbii ki, sifətlərdən sonra sayıla bilən tək isim gəlibsə, qarşısında en qeyri-müəyyənlik artikulu yazacaq. Məsələn, nə deməkdir? Burada more difficult hissəsindən bilirik ki, sifətin müqayisə dərəcəsidir. Çünki çoxhecalı sifətlərin müqayisə dərəcəsi more ilə, təkhecalı sifətlərin müqayisə dərəcəsi isə r ilə düzəlir. Yəni, sifətin sonuna r artırmaqla. Onlardan sonra gələn isim sayıla biləndirsə və təkdirsə, qarşıda en qeyri-müəyyənlik artikulunu yazırıq. Müqayisə dərəcəsini dedik, adi dərəcədə də sifət olduğu kimi qalır. Məsələn, beautiful elə adi dərəcədir, tasty elə adi dərəcədir. Daha sonra milliyyət bildirən sözlər. Bu da çox vacib məsələdir, diqqətlə qulaq asaq. Əgər milliyyət bildirən sözlərdə, məsələn, ingilislər, azərbaycanlılar, türklər, italyanlılar və s. Milliyyət bildirən sözlərdə sonunda ch və sh varsa, məsələn burada baxın, sh var, English. Bu halda qarşısında en yazmırıq. An English deyə bilmərik. Amma digərlərində, məsələn burada qeyd etdiyim hər biri, bunları da yadda saxlaya bilərsiniz. Və ya elə ch, sh yadda saxlayın. Bunların qarşısında en işlənmir, digərlərinin qarşısında en işlənir. Məsələn, Italian bu hərf birləşmələrlə bitibsə, qarşısına en yaza bilərik. Bəs sual yarana bilər ki, English sözünü bəlkə mən təkdə işlətmək istəyirəm. Yəni, bütün ingilislər deyil, tək bir ingilisdən danışmaq istəyirəm. Çünki English sözü, əgər qarşısında z ilə yazılarsa, o zaman cəmlik bildirir. Yəni, ingilislər, bütün ingilisləri bildirir. Amma burada məsələn mən ingilis demək istəyirəmsə, tək bir ingilisdən söhbət gedirsə, onda bəs nəyək? Necə bəs en-dən istifadə eləmədən onu deyək. Bu halda English sözünün sonuna boy, girl, man və ya woman sözləri artırmaqla qarşısında en işlədə bilərik. Məsələn burada baxın English man qarşısına da en yazmışıq. Yəni bir ingilis adamı, man həm adam həm də kişi deməkdir. Və ya a French boy, ch ilə bitib, normalda ch-in qarşısına dedik ki, en işlənməz. Amma bundan sonra boy sözü gəldiyinə görə, boy, girl, man, woman sözləri gəlsə, qarşısına e yaza bilərik. A French boy olar. Amma digərlərində bu hərflərlə bitərsə, man, woman gəlsə də, gəlməsə də fərq etmir. En-dən istifadə edə bilərik. Daha sonra yemək adları. Bunun haqqında bayaq qısaca danışdıq, amma təkcə birləşmənin tərkibində deyil. Ümumiyyətlə, yemək adlarının qarşısında, yəni breakfast, lunch, dinner, supper, səhər yemək, günorta yemək və s. Bunların qarşısında, fəsillərin qarşısında, yaz, yay, payız, qış, spring, summer, winter, autumn, fall, payız sözü ingilisində həm fall, həm də autumn olaraq deyilir. British English və American English fərqinə görə. Daha sonra günün hissələri, məsələn, səhər, günorta, axşam, morning, afternoon, evening, night və s. Bu sözlərin əgər qarşısında sifət gəlibsə, en də gələ bilər. Sifət gəlməyibsə, en də gəlmir. Məsələn, baxaq, night var. Biz demişdik ki, günün hissələri ilə sifət işlədiriksə, en də işlədə bilərik. Burada sifət olmasaydı, en də olmazdı. Artıq orada at night olacaqdı. Və ya breakfast sözü qarşısında tasty sifəti olduğuna görə elə işlənib. A tasty breakfast. Amma qarşısında sifət gəlməsəydi, elə işlənməzdi. Və artıq son qaydalara keçirik. 21-ci qayda TV, radio sözləri, yəni televiziya və radio sözləri. Əgər bu sözlərdən əşya olaraq danışırıqsa, o zaman qarşısında en işlədə bilərik. Məsələn, there is, həm də there is hissəsində demişdik ki, there is ilə başlayan cümlələrdə en işlədə bilərik. There is a TV, burada televiziyanın özündən söhbət getmir. Televizor alət qutusundan söhbət gedir. On the shelf, yəni televizor var orada.
Bu halda əyən işlədə bilərik. Amma qulaq asmaq deyiriksə, televiziyada nəyəsə baxmaq deyiriksə, orada artikl işlətmirik. Və sonuncu, zaman, ölçü, məsafə, məbləğ bildirən isimlərlə əyən işlədirik. Nə deməkdir? Məsələn, once a week, həftədə bir dəfə. Burada artıq biraz dadə kimi tərcümə olunacaq. Once a week, həftədə bir dəfə. Once bir dəfə deməkdir. Və ya 10 pounds a meter. AN işlədə bilərik. Və bu, bayaq sizə dediyim sabit ifadələrdir. Hansı ki, bu ifadələr AN ilə işlənir. Hər birinin yəni yazılışını, deyilişini, tələffüzünü, transkripsiyasını və tərcüməsini də yazmışam. Burada hər biri haqqında danışmayacağım. Siz dediyim kimi bunu Telegram kanalından götürə bilərsiniz. Bundan sonraki dərsimiz, bundan sonraki mövzumuz isə dediyim kimi və müəyyənlik artiklı haqqında olacaq. Bugünlük bu qədər. Əgər videonun sizə köməyi oldusa, bəyənməyi və şərhlərdə bunu mənə bildirməyi, belə videoları daha çox görmək üçün isə kanala abunə olmağı unutmayın. Hər hansı bir sualınız olsa mütləq şərhlərdə yazın, hər birini cavablandıracağım. Bu videolara diqqətlə baxıb qeydləri götürün ki, sonda test izahlarında artıq özünüz də testləri sərbəst işləyə bilərsiniz. Videonu dayandırıb testin cavabını özünüz qeyd eləyib, daha sonra mənim izahıma və düzgün cavaba baxa bilərsiniz. Bu qədər. Sağ olun.